Salam dostlar. İlk hissədə səs gəlməsi üçün yenidən burada üstündə də variantları işarələdiyim üçün yeni səsli şəkildə olan burada variantların izahlarını verəcəm. A variantında deməli içi boş və dolu olan kvadratlar verilmişdir. Boş olan kvadrat ikinci dağlardan, dolu olan kvadrat isə birinci dağlardan olan nümunələrə burada bəhs eləyir. Fikir versək ki, A variantından birinci fikir düzdür, amma içi dolu olan kvadratda qışın şaxtası deyil də payızın zəhməri olmalı idi. Ona görə qışın şaxtası olan fikir səhv gələcək, ona görə o variant deyil. B variantında birinci fikri birinci dağlar haqqındadır. İçi dolu olan isə ikinci dağlar haqqındadır, amma yerləri dəyişik olmalıdır. Ona görə B variantda deyil. C variantında sənətkarın kədəri ictimai mahiyyətlidir, fikir düzdür. Dağlar insan vəhdətdə götürülmüşdür, fikir isə ikinci dağlara aiddir. Ona görə onu da götürməyəcəyik. D variantında ikisi də düz gəlir. Dağlar insansız sanki yetim qalmışdır fikri ikinci dağlar üçün doğrudur. Füsunkar dağ nemətlərinə əksini tapmışdır. Burada deməli deyirdi ki, axtarma motalın, qaymağın, yağın falan. Yəni burada da nemətlərdən bəhs olunur. D variantı tamamilə düz fikirdir. Y variantı isə yurd əvvəlki görünüşü itirib bu fikir düzdür ikinci dağlar üçün, amma dağ insanlar arasında fərq qoya bilər fikri səhvdir, çünki orada yoxsul ərbabı, şahı, gədanı arasında yəni fərq qoymadığından bəhs edir. Ona görə Y variantında səhvdir. İkinci sualda deməli birinci dağlar haqqında yanlış fikir istəyir. A, B, C, D variantları düzdür. Qalanda isə amma C variantda səhvdir. Çünki 3, 4, 7-ci bəndlərdə müraciət var. Yəni sadəcə son bənddə müraciət olmuşdur deməyi səhvdir. Üçüncü sualda dağlar qoşması əsasən yanlış müddəanı istəyib. Ümumiyyətlə D variantında məktəb bəndi deyə bir şey yoxdur. Məktəb beyti olur və bu da bəndlə olduğuna görə buna möhürbət deyə bilərlər. Amma məktəb bəndində demək, yəni belə bir fikir yoxdur. Ona görə D variantı səhvdir. Sonra 4-cü sual. A variantında ifaçı aşıqlar şeir qoşub dastan yaratmaqla məşğul olur da deyir, amma bunlar yaradıcı aşığa aiddir. Şah İsmayılda deyir qəhrəmanlıq motivləri düzdür, amma burada məhəbbət motivləri düzdür. Hər bir dastan ustadlanma ilə başlayır, duvaq qapı ilə bitir deyir, amma sonu faciə ilə bitən dastanlarda məhəbbət dastanında zahannamə ilə bitir. Ona görə C variantı səhvdir. D variantında şifahi ədəbiyyatın digər qollarında müəllifin olması ilə fərqlənir, amma ikisinin də müəllifi var, amma müəllifinin bəlli olması ilə fərqlənir. Aşıq yaradıcılığı, şifahi xalq ədəbiyyatının digər janrlarından. Y variantı isə tamamilə düzdür. Xoş sonluqla bitərsə, sonunda duvaq qapan bitir verilir deyir. Y variantı düzdür. Deməli 5. Aşıq əsgərin dağlar qoşmasından, yəni ikinci dağlar qoşmasına bağlı yanlış işir istəyir. Düşmən hücumu uzumatından türfə gözəllər seyrəngahları çıxa bilmirlər. Bu fikir var. Əli qılınclı igidlər nərə çəkərək at çapmırlar deyir. O fikir də var. Vətənin dar günlərindəki vəziyyətin danışıldığı məclislər qurulur. Amma məclisdə qurulur fikri səhvdir. Niyə görə? Çünki deyir orada artıq saz məclisləri qurulmamağa başlayır. Yəni qurulmur burada. Yəni hər hansı bir məclis burada qurulmur. Ona görə də C variantı səhvdir. D variantı el bu günlər ərzində yaylıqlara qalxa bilmir var. Vətən dağları insanlarsız elə bir yetim qalmışdı. Bu fikirdə var. D variantında yaradıcı aşıqlar və yaşadıcı aşıqlar, yəni ifaçı aşıqlar olaraq iki yerə bölmüşdür. Birincidə Xəstə Qasım və Aşıq Hüseyn Cavanı seçəcək. Çünki ikincidə o verilən Aşıq Kamandar ifaçı aşıqdır. İkinci hissədə isə Aşıq Əmrah seçir. Çünki o ifaçı aşıqdır. Yəni cavabımız 1-3-4 olacaq. 7-ci sualda ikinci dağlar haqqında olan sözün mənasının yanlış olanı istəyir. D variantında kəlb canavar qurd deyil də kəlb it deməkdir. Ona görə D variantı burada səhv olacaq. Digər variantlarda isə olan fikirlər düzdür. Aşıq yaradıcılığının məhsul olan qoşma janrı ilə bağlı yanlış fikir istəyir. A-da deyir 3-5-7 bənddə ibarət olur, düzdür. Aşıq şeirinin ən geniş yayılmış janrı düzdür. İlk bəndində ikinci və dördüncü misralar sərbəst, birinci və üçüncü misralar həm qafiyə olur deyir. Amma bunların yeri dəyişik olmalıdır. Nəyə görə? Çünki qoşmanın ilk bəndinin qafiyə quruluşu necədir? A, B, C, B şəklində. Yəni 2 və 4 ham qafiyə, 1 və 3 sərbəst olur. Ona görə cavab C variantıdır. D-da deyir mühəribətdə şair öz adından istifadə edir. Düzdür. Hər bəndə 4 misra və hər misrası 11 hecadan ibarətdir. Bu fikir də düzdür. Deməli 9-cu sual.
Qoşmaya aid məzmunca formaca bölgülər qruplaşır deyir. 1, 2, 5-də olan fikirlər onun məzmunca fikir formalarına, məzmunca növlərinə aiddir. 3 və 4-də isə onun formaca növlərinə aiddir. Ona görə cavabımız A variantı olacaq. Sonra deməli, gərayinin qoşmada fərqli əsasında verilə bilər. Vəzni deyirik ki, heca vəznindədir, qafiyə quruluşları eynidir. Hər misralardakı heca sayı 8 hecadan ibarətdir gəraylı, 11 hecadan isə qoşma ibarətdir. Ona görə də cavab C variantıdır. Fərqli sırasında verilə bilər. Hər bəndəki misra sayı deməli 4 dənədir. Aşıqların istifadə etməsi üçün də hər ikisi uyğundur. Verilən bəndlə bağlı yanlış fikir müəyyən edin deyir 11-də. Deməli, bunu özünüz oxuyarsınız. Şeir məhəbbət mövzusundadır. Bu fikir düzdür. Bəndin aid olduğu şeir qoşma janrındadır. İlk bəndi deyil, düzdür. Çünki normalda qoşmanın ilk bəndi necə olmalıdır? A, B, C, B şəklində. Amma bu A, A, B şəklində olur. Ona görə bu fikir səhvdir. Deməli, düzdür. Yox, bu fikir düzdür. Deməli, C variantında deyir, bəndin tərkibində epitet və təşbih işlənmişdir. Burada şirin dillidir fikrini götürsə bu epitet olur buradakı. Tuti kimdə deyir, bu da təşbih olur. Deməli, bu da düzdür. Bütün misralarda 6-5 bölgüsü gözlənmişdir. Amma nəzərə alsaq ki, axırıncı misra 4-4-3 şəklindədir, axırıncı misra. Deməli, bütün misraları 6-5 bölgüsü gözlənilməyib. Desək ki, Tuti kimi xoş zəbanım gedibdir. Deməli, burada 4-4-3 bölgüsü var da. Amma digərlərində 6-5 bölgüsü var. Nazik barmaqlıdır, şumşad əllidir. Burada vergüldən də baxın, istifadə ediblər. Nazik barmaqlıdır, şumşad əllidir. Yəni 6-5 şəklində olur. Amma axırıncı misrasında 4-4-3-də, ona görə bütün misralarda demək səhvdir. 7 deyir, aid olduğu vəznə barmaq vəzni deyil, heca vəznidir. Bunu da görə bilirik. Deməli, barmaq vəzni demək olar. 12-də deyir, bahar fəsli yazarlar gələndə, yəni birinci dağlar qoşması ilə bağlı yanlış fikir istəyir. A-da deyir, dağların bəzən geyzə gələrək insanları çətin salmasından danışılır. Bu fikir düzdür. Deyir, gahdan qeyzə gələr haqqanı ilər, dinşəmə saramı halal dağlar. Yəni burada biz onu görürük. Dağlar bahar fəslində çiçəkli donu ilə göz oxşayır. Bu fikri düzdür. O fikir var. Ondan sonra gələk C variantında, ya aşıq dağların yazın əvvəlindəki görkəmli xana bənzədir, amma yayın əvvəlindəki görkəmli xana bənzədir. Ona görə cavab C variantıdır. Yayın sonunda dağların yetişmiş bostanı kimi görməsindən söz açır. Deyir, yayın son ayda bənzərsən yetkin bostana, belə fikri var. Ona görə deməli C də düzdür, D da düzdür. 7-də deyir, qoşmanın hər bəndində dağ mütündə yaşayan insan hisslərini duymaq olur. Bu fikir də düz fikirdir. Deməli cavab C variantı. 13-də deyir, bir ay yarım nol bahardan keçəndə misası ilə başlayan dağlar, yəni ikinci dağlarla bağlı yanlış fikri müəyyən edin. Elə deməli, şeirdə şairin bir növ üsyan etdiyini görürük, biz bunu görürük. Dağların belə pərişan olmasının bir səbəbi baş verən qırğınlar, çünki ermənilər bizə qırğın eləmişlər və nəticədə onunla bağlı yaranmışdı bu dağlar qoşması. Əsərdə şair özünü günahkar hesab edir, düzdür. Aşağıdakı kədərin özünün də dediyi kimi şəxsi motivlərə əsaslanmır da, ictimai motivlərə əsaslanır. Yəni o şəxsi əgər bu səhv fikir kimi götürüləcək. 7-də deyir, Kəpəz, Qonur, Murov, Qoşqa kimi dağların adı çəkilir. Burada da çəkilir adı, ona görə bu da düzdür. 14-də deyir, aşağıdakılardan hansı nümunənin şeirin son bəndi olduğunu göstəricidir. Biz deyirik ki, qoşmada mühürbətindən falan şair adını çəkə bilər və bu əsasən son hecaya düşdüyünə görə burada son hecasında olan müəllifin adının çəkilməsini biz götürəcəyik. Ona görə də deyir, ölsün ələskər tək qulların, deməli burada öz adını çəkir deyə müəllifin adının çəkilməsinin son bəndi olduğunu görə bilərik. Y variantı cavab. Təcizlə bağlı düzgün fikir deyir. Təcizlə bağlı təcizin qoşma ilə təcizlə qoşmanın qafiyə quruluşu yenə olduğuna görə cavab belə D variantıdır. Deməli, 16-da da deyir ki, verilən fikirlərin biri gərayini qoşmadan fərqləndirir. Hər bəndi 4 misradan, hər misrada 8 hecadan ibarət olması. Çünki qoşmada bildiyiniz kimi 11 hecadan ibarətdir. Gəraylıda isə 8 hecadan ibarətdir. Deməli, cavab D variantıdır. Deməli, sonra burada deyir, Aşıq Əlçinin dağlar birinci ilə bağlı olan dağlarla bağlı düz fikir müəyyən edir. Şeirdə daha çox Qubar əhval-ruhiyyəsi hakimdir. Qubar əhval-ruhiyyəsi yəni bədbinlik demək istəyir, amma burada o fikir yoxdur, ona görə biri çıxırıq. Qoşmada dedik, qəhrəman kədəri ictimai mahiyyət daşıyır. İctimai mahiyyət ikinci dağlarda var, yəni birinci dağlarda
Kədər yoxdur, ona görə bunda çıxdı. İlin 4 fəslində dağların görkəmi verilmişdi. Bu birinci dağlara aiddir. Mühərbətində aşıq özünü məzəmmət edir deyir. Məzəmmət etmək ikinci dağlara aiddir. Birinci dağlarda isə özünü məzəmmət etmək yoxdur. Şeirdə heç bir dağın adı çəkilməmişdir. Bu fikirdə düzdür. Cavabımız 3-5. Biri qoşmanın məzmunca növünə aid deyil. Təcnis. Təcnis çünki qoşmanın formaca növünə aiddir. Sonra 19. Verilən bəndlə bağlı səhv fikir müəyyən edin. D-da deyir, hər misrada inversiyadan istifadə edilməmişdir, amma hər misrasına fikir versəz inversiyadan istifadə olunub. Birincə deyir, dönürsən xana. Xana dönürsən olmalıdır. Bənzərsən yetkin bostana, yetkin bostana bənzərsən olmalıdır. Payızın zəhməri qoyar virana, virana qoyar olmalıydı. Dağıdır üstündən cəlal dağlar, dağıdır əvvəldə verilib. Deməli, hər bəndində inversiyadan istifadə edilib. Qoşmanın birinci bəndi deyil deyir, düzdür. Çünki qafiyə quruluşuna baxsaq, deməli, özü də verib variantlarda CCC B şəklində qafiyələnib. Yəni 3 misrası bir, sonuncu misrası da əvvəlki deməli ilk bəndin ikinci və dördüncü misrası ilə qafiyələnir. Deməli, qoşma birinci bəndə deyil. Dağlar sözü rədifdir deyir, düzdür. Zəngin qafiyədən istifadə edilmişdir. Xana və bostana sözlərində 2 hecə qafiyələnib. Deməli, zəngin qafiyədən istifadə olunub. Hər Y variantı deyir ki, bəndin qafiyə quruluşu CCC B şəklindədir, o da düzdür. 20-də bizə kəs şəklində yadımıza saxlayırdıq. Deməli, ifaçı aşıqları verir və burada da Kamandar, Əmrah və Saraçlı olmalıdır. Cavab B variantı. Aşıq yaradıcılığı ilə bağlı uyğun fikirlər deyir seçin. Qoşma şəhərin aşıqların daha çox müraciət etdiyi janrlardandır deyir. Bu fikir düzdür. Anonim sədiyyə daşıyır. Yəni anonim nə deməkdir? Anonim o deməkdir ki, bilinmir. Amma aşıq yaradıcılığında olan deməli olan şeirlər falan şifahi xalq ədəbiyyatının sahələrindən fərqlənir ki, onun müəllifi var. Ona görə bu fikir götürə bilmərik. Anonim sədiyyə daşımır. 3-də deyir, aşıqları yaradıcı və yaşadıcı olmaqla 2 yerə ayırmaq mümkündür. Bu da düzdür. 1-3 götürəcəyik. Cavabımız 1-3-dür. Aşıq Hüseyn Saraçlı deyir, yaradıcı aşıqdır, amma o ifaçı aşıqdır. Ona görə də 4-ü götürməyəcəyik. Dastanlara aid edə bilməyən müddəaları müəyyən edin. Bir də deyir, aşıq yaradıcılığının məhsulda aşıqlar tərəfindən saz müşayiəti ilə düzüb qoşulur. Bu fikir düzdür. Amma bizdən edilə bilməyən istəyir. 2-yə baxırıq, Koroğlu və Kitabi Dədə Qorqud da eyni dövrün məhsulu olub deyir. Amma fikirləsək ki, Koroğlu yeni dövrün, Kitabi Dədə Qorqud isə qədim dövrün məhsuludur. Deməli, buna eyni dövrün məhsulu demək fikrim səhv olacaq. 3-də deyir, nəsrlə nəzmin növbələşməsi prinsipinə əsaslanır. Bu düzdür. Aşıq Qərib və Qaçaq Nəbi kimi məhəbbət dastanıdır. Qaçaq Nəbi məhəbbət dastanı idi. Yəni o fikirdən geçsək səhv olacaq. Ona görə 2-4 variantımız olacaq. 20-də deyir, aşıq Ələkənin dağlar bir ay yarım Nobahardan keçəndə, yəni ikinci dağlarla bağlı olan uyğunsuzluqlar istəyir. Yəni doğrudan yanlış, yanlışdan doğru seçməliyik. Birinci fikir düzdür. Vətənə layiq övlad olmağın, dağlarının, düzlərinin qəddini bilməyən, hər kəsin borcu olması şeirdə çıxarılan nəticəsi bu fikir düzdür. İnsanların köçkün məğlul vəziyyətdə alsa da dağ məğrur dayanmağı bacarmışdır. Amma oradakı fikirlərdə hətta dağın pərişan olması fikri də var. Yəni dağ orada pərişandırsa əgər, biz orada məğrur dayanmaq fikrini deyə bilmərik. Ona görə 2 səhvdir. 3-də qoşmada ahəngkarlığın olması, onun saz havasını uyğunlaşdırması ilə də bağlıdır deyir. Bu fikir düzdür. Amma yanlışın altında yanlış yazıb deyə, deməli biz bunu yanlışın altında doğru yazıb deyə, həm də uyğunsuzluq istəyir. Deməli biz bunu götürəcəyik. Doğma yurdundan uzaq düşən şair yalnız 3 il sonra bura qayıda bilir. 3 il yox, 2 il sonra bura qayıda bilir və yanlışın altından yanlış verildiğinə görə bunu götürməyəcəyik. Dastan haqqında yanlış fikir müəyyən edin. A-da deyir, şifahi xalq ədəbiyyatının həcmdə ən böyük janrıdır. Bu düzdür. Dastanın özü məxsus xüsusiyyətləri olur. Hansı ki, elə biz bayaqdan deyirik ki, məhəbbət dastanları Cahannamə ilə bitən var, Duvaq qapma ilə deməli olan var. Yəni onların hamısının özlərinin xüsusiyyətləridir. Hansı ki, onlar dastanlara aid xüsusiyyətlərdir. Ona görə B variantı düzdür. C-də deyir, dastanlarda nəsrlə nəzmin vəhdətə verilir, düzdür. D-də deyir, Koroğlu Şah İsmail kimi dastanın qəhrəmanlıq dastanına aiddir. Amma Şah İsmail məhəbbət dastanıdır, ona görə onu götürməyəcəyik. Yəni cavab D variantı. Məhəbbət dastanları ustadlanma ilə başlayır, Duvaq qapma ilə bitir deyir. Bu fikir də düzdür. Deməli cavab D variantı. Aşıq Yazıcı ilə bağlı səhv fikir müəyyən edin deyir.
7 deyir, aşıq yaradıcılığının müəllifi və nə zaman yazıldığı şifahi xalq ədəbiyyatının digər janrları kimi məlum olmur. Amma onlardan fərqli olaraq aşıq yaradıcılığının müəllifin və nə zaman yazıldığı məlum olur. Ona görə cavabımız A variantında bizdən səhv istəyir. Belə deyir, aşıq sənətə daha qədim tarixə malikdir. Bu düzdür. Qədim dövrlərdə varsaq deyiləndə aşıqlar nəzərdə tutulur. Bu da düzdür. D. Aşıqlar daha çox qoşma, gəraylı, bayatı kimi janrlara üstünlük veriblər deyir. Bu fikir də düzdür. Aşıqlar yaradıcı və yaşadıcı olmaqda iki qism ayrılır. Bu fikir də düzdür. Yəni o vaxt C variantında deyim, varsaq deyiləndə deyir. Aşıqlar nəzərdə tutulur. Hansı ki o vaxtlar ozan falan da deyirlər axı, yəni bunlara. Varsaqdır, ozandır. Yəni belə adlarla səslənirlər aşıqlarım. Ona görə deməli C düzdür. 26-da aşıq əsgərin dağlar, yəni ikinci dağlarla bağlı yanlış fikir istəyir. Aşığın kədəri şəxsi mahiyyət daşımır, düzdür. Çünki ictimai mahiyyət daşıyır, deməli A düzdür. Şeirin musiqi havasını uyğunlaşdırmış, bu fikir də düzdür. Müəllif hərbəndə dağlarla bağlı eyni fikir deyir. Niyə eyni fikir deyirsə? Yəni bunun təhlilində də var ki, hər bəndində yeni bir fikir deyir. Yəni əgər yeni bir fikir deyirsə, deməli C variantında səhv olacaq. Dağlar vətənin ucalığının, əzəmətinin rəmzidir. Bu düzdür. Dağların məğlub vəziyyətdə alması təsadüfi deyilir. Çünki yəni ermənilər bizə basqın edir və onların nəticəsində biz yəni bu dağlar məğlub vəziyyət alıb. Yəni bu təsadüfi bir hadisə deyil. Deməli 27-də aşıq əsrin əsərlərini müqayisə edildi. Bu maraqlı sualdır. Belə deyir, doğma yurdun misilsiz gözəllikləri verilir. Bu ikisinə də aid olan özəllikdir. Ona görə biri ortada verməli idi. 2-də deyir, dağın yayda müşahidə olunan vəziyyətindən bəhs olunur. Bu fikir çaşdıran fikirlərdən biridir. Amma nəzərə alsaq ki, həm birincidə deyir, yayın əvvəlində məsələn dönürsən xana, son ayda bəzətən yetkin bostana. Belə fikirlər birinci dağlar haqqındadır. İkinci dağlarda isə deyir, yayın ortasında yağdırırsan qar, səhv çəkib üstündə salların dağlar. Yəni belə fikirdə ikinci dağlarda var deyir. Deməli ikisində də yayın ayında olan vəziyyətdən bəhs olunur. Baxsaq 3-ə konkret dağ adları çəkilmiş dedik. Bu sadəcə ikinci dağlara aiddir. Ona görə konkret dağ adları çəkilmə hissəsi ikinci dağlara aiddir. Dağın təzadlı görüntülər qələmə verilmişdi. Bu fikirlə birincinə də aid edə bilərdi. Niyə birinciyə də aid eləməyək ki? Məsələn, burada bir yayda, bir də qışda olan vəziyyətindən bəhs olunur. Deməli, onlar da təzadlı vaxtlardandır da, təzadlı görüntülərdir. Deməli, 4-də 2-sinə aid olmalı. Deməli, götürməyəcək. 5-də müharibətin ritorik sualda istifadə edilir. Bu isə yalnız yəni ikinciyə aid olan fikirdir. Birincidə sadəcə ki, gəzər səndə deməli, dərdli nalalı dağlar. Yəni, ümumiyyətlə orada ritorik sualdan istifadə olunmuyor. Deməli, yalnız ikinciyə aiddir. Deməli, yalnız 5 variantı uyğun gələcək. 28-də deyir ki, sarf və çirklini ayıra bilmir. Sarf və çirkli görürüz ki, bədii təzad yaradıb. C variantında deyir ki, gahdan qeyzə gələr, nahaq qanı ilə dinşəməz haramı halal dağlar. Haram və halalda yəni burada təzad yaradıb. Saf deyəndə halal, çirkli deyəndə haramı nəzərdə tutulub. Cavab C variantıdır. 29-da bayaq düzü izah elədim, amma səs getmədi. Uyğunsuzluğu deyir seçin. D variantında dağ deyir təşəxxüs simvolu hesab olunur. Təşəxxüs lovğalıq deməkdir, amma dağ orada bizə qüdrət rəmzi, vüqar rəmzi kimi bizə göstərilirsə, niyə də onun lovğalığından bəhs olsun, yəni pis xüsusiyyətindən bəhs olsun? Sərdara söz deməz, şaha baş əymə, qüdrətin səngərlik qalalı dağlar. Burada yəni təşəxxüs deməyim səhv olacaq. Ona görə də deməli D variantında uyğunsuzluq var. Amma digərlərində düzdür. Dağın aylara görə görünüşü deyir, son ayda deyir, bir də yayın əvvəlində deyir. Deməli A düzdür. B-də deyir, insanlar arasında sosial fərq qoymur. Düz deyir. Bu, yəni yoxsulluğa ərbabı, şahı, gədanı deməklə sosial fərq qoymur. Dağ əraziləri təbii nemətləri nəsildir. O da motal ya qaymaq məsələsidir. 7-də deyir, şairin sevgisi onu kədərli etmişdir. Əsgər məzun tək yardan yaralı. Onun sevgisi, yara qarşı sevgisi var və ondan kədərli olduğunu göstərmişdir. Buradan yardan yaralı deyil. Yəni bu fikirdə düzdür. Sonra 30-a baxaq. Aşıq əsgərin dağlar bir ay yarım nobardan keçən, yəni ikinci dağların əsərin formasına aid səhv müəyyən edilir. Amma görsək ki, A, B, C variantları onun formasına aiddir, qalır D və Y variantları. D variantına deyir ki, bütün misralar 6-5 misra daxil bölüşsün, amma biz də dedik bayaq 4-4-3 şəklində olanlar da var. Deməli, cavabımız D variantıdır. Barmaq vəzinin prinsipinə uyğunlaşdırılıb da deyir, o da düzdür. Çünki heca vəznədir.
31-də deyir Aşıq Ələsgərin dağlar rədifli hər iki əsərinə aid olan fikir deyir, seç. Deməli, birinci fikir kədərli ictimaidir deyib, bu ikinci dağlara aiddir. Nikbin Ovqat güzüdür, bu birinci dağlara aiddir. Şeirdə ciddi ictimai mətləbdə öz əksini tapıb, bu ikinci dağlara aiddir. Mr. Dağlı bölgünün ustalıqla qurulması ahəngin yaranmasında böyük rol oynayır deyir. Bu ikisinə də aiddir. Əsərdə daxili bölgü bütöv söz prinsipindən əsaslanır. Bu da heca vəznində deyil, bu da ikisinə aiddir. Cavabımız 4-5 olacaq. Deməli, 32-də deyir, bənd haqqında səhv fikirləri müəyyən edin. Aşıq Ələsgərin dağlar rədifli ilk qoşmasından deyir, amma səhvdir. Burada ikinci qoşmasındandır. Hani mən gördüyüm qurğu biz adlar, dərdməndlər görsə tez bağırı çatlar. Mələş mürquzlar, kişnəmir atlar. Görsə elə buradan tuta bilirsiniz ki, burada yəni artıq atların da burada kişnəmədiyini, quzuların mələşmədiyini göstərsə, deməli ikinci dağlara aiddir. Bir səhvdir, bədii sualdan istifadə edilibdir deyir. Bədii sual var, orada işarət etmişəm. Deməli ki, düzdür. Şeirdə bədii ruh hakim deyil, amma bədii ruh hakimdir, çünki ikinci dağlardandır bu. Sonra 4-də deyir, təbiət mövzusunda yazılmışdı. Bu fikir düzdür. Qoşmanın orta bəndinə aiddir. Bu fikir də düzdür. Yəni çünki qafiyə quruluşuna baxsaq, qafiyə quruluşu 3'ü 1, sonuncusu isə ən birinci bəndin ikinci və dördüncü misralarıyla həm qafiyə olduğuna görə deməli 5-də götürmək olar. Yəni səhv fikir olan yerdə 1-3 götürməliyik. Nümunə ilə bağlı doğru fikirlər deyir. Yazın bir ayıdır, çox yaxşı çağın, kəsilməz çeşmədən gözəl yığınan. Axtarma motalın yağın qaymağın, zəmbur çiçəyindən balalı dağlar. Axtarma motalın yağın qaymağın deyəndə, yəni biz bunun birinci dağlardan olduğunu görürük. Füsunkar dağ nemətlərindən bəhs olunmuşdur deyir. Motal, yağ, qaymaq, füsunkar dağ nemətləri. Deməli bu düzdür. Şair dağ balının olduğu yerdə yağ, pendiri axtarma məsələ görür, amma yəni belə bir fikir konkret olaraq burada görmürük. Yəni belə bir fikir yoxdur. Ona görə bunu götürməyəcəyik. Yəni nə əlaqəsi var, yoxdur. Üstdə deyir, dağlarda bir tane çiçək növünə çəkmişdir. Burada zəmbur çiçək cır, arı mənasını verdiyinə görə bunu götürməyəcəyik. 4-də deyir, xoş ovqat və fərəh hissinin yaranmasına səbəb olur. Çünki yəni bu birinci dağlardansa, deməli bu düz fikir kimi götürməlidir ki, xoş ovqat və fərəh hissinin yaranmasına səbəb olur. Gözəllərin bu xaqa çiçək taxmadıqlarına işarə olunub, amma belə bir fikir yəni birinci dağlarda ümumiyyətlə yoxdur. Heç bu bəndlə də yoxdur. Deməli, sonra keçirik 34-də. Tapmacanın xatırları deyir. Tapmacada qıfıl bəndi xatırlar. Çünki onlar şairlər öz aralarında dəyişmə keçirlər və dəyişmə nəticəsində deməli tapmacanın xatırlardan ustad deməli qıfıl bənd yaranır. Öğüd nəsihət vermək məqsədi ilə yazılan ustadnamələr olur ki, ustadnamələr insanlara öğüd nəsihət vermək məqsədi ilə yazılır. Gözəllərin tərifini həsr edilənlərdəki gözəlləmə olur. Yəni 1-ə B, 2-yə A, 3-ə C. Sonra 35-də birinci verilən bənd ikinci dağlar haqqında, ikinci verilən bənd isə birinci dağlar haqqında. Bədii ifadə vasitəsilə nümunəsinə rast gəlmək mümkündür. Yəni bu ikisinə aid ortaq olaraq xüsusiyyət götürmək olar. Ona görə biri götürməyəcəyik. Vətənin dar günündə dağların aldığı vəziyyət əks olunmuşdur deyil. Bu ikinci dağlara aiddir. Yəni bizim də əslində düz yerdə verilib. Deməli bunu götürməliyik. Dağlara müraciət olunmuş bu bəndin müəllifi Aşıq Ələsgərdir. Görürük ki, birinci nümunədə, bu nümunədə dağlara müraciət var. Amma ikinci deməli şeirdə dağlara müraciət yoxdur. Deməli 3-ü yalnız 2-yə götürməliyik. İkinci dağlara aid etməliyik. Deməli 2-3 düzgün fikirlərdir. 4-də deyir, dağların onun sevgi göstərən insanlara qarşı qəddar olduğu, yəni belə bir fikir yoxdur ümumiyyətlə. Yəni biz deyə bilmərik ki, dağlar bizə qarşı qəddarlıq göstərib, yəni ona görə onu götürməyəcəyik. 5-də deyir, nümunənin aid olduğu şeirdə müsbət ovqat daha güclüdür. Bilir ki, bu birinci dağlardandır. Yəni birinci dağlarda da müsbət ovqat daha güclü olduğuna görə 5-i götürürük. 6-da deyir, verilmiş nümunədə dağların çeşməsindən gözəllərin kəsilmədiyi qeyd olunub. Amma belə bir fikir oxusaz burada gahdan çiskin tökər, gah duman eləyər, gah gəlib gedəni peşuman eləyər, gahdan qeyzə gələr, nahaq qanı eləyər, dinşəməz haramı havalı dağlar. Yəni verilmiş nümunədə gözəllərlə bağlı olan heç bir fikir yoxdur, ona görə götürməyəcək. Qaçqın köçkün vəziyyəti alan insanlar dağlar vəhdətdə götürmüşdür. Bu ikinci dağlara aiddir, yəni birinci cədvələ aiddir. 8-də də deyir, lirik qəhrəman ovqatına uyğun oxu yazılmış nümunədir. Bu isə ikisinə də aid ortaq xüsusiyyətdir. Ona görə cavabımız demək olacaq 2, 3, 5, 8 variantları bizim doğru cavablarımızdır. Deməli, digər bölmələrin izaha gələcək. Bugünlük bu qədər. Sağ olun, salamat qalın.